Erməni hərbi birləşmələri tərəfindən Şuşa şəhərinə atılan İskəndər raketinin qalıqları Bakıya gətirilib. Raket qalıqları ictimaiyyətə təqdim olundu. Uzunluğu 7 metr 20 santimetr, eni isə 920 millimetr olan raket hazırda Anamanın əməkdaşları tərəfindən tədqiq edilir. Belə görülür ki, bu partlayış nəticəsində tam olaraq yararsız vəziyyətə düşmüş və partlayış zamanı parçalanaraq müxtəlif ərazilərə düşmüşdür. Ərazidə olan gördüyünüz kimi 2 ədəd daşıyıcı hissədən ibarət olması bunun 2 raketin olmasını göstərir. Lakin hal-hazırda onun arxa mühərrik hissəsi, quyruq hissəsinin axtarışı da davam etdirilir. Tam olaraq o hissədə tapıldıqdan sonra 2 raketin atıldığı sübut olunacaqdır. Amma indiki halda da 2 raketin olduğu ehtimal olunur. Qeyd edək ki, İskəndər raketi operativ taktiki raket kompleksidir. Müxtəlif tipli döyüş başlıqları daşıya bilən İskəndər hədəfə 480 kilogram partladıcı çatdıra bilir. Kasetli raketin başlığının partlaması zamanı 2 futbol meydanı qədər ərazidə canlıları tam məhv edir.